Hörmətli salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirində ASTV Xəbərin saat 12 olan buraxılışına baxırsınız. Əvvəlcə anonslar. Prezident İlham Əliyev Rusiya Federasiyasının Dağıstan Respublikasının rəhbərini qəbul etdi. Azərbaycan-Türkiyə birgə təlimlərinə Türkiyə Hərbi Hava Qüvvələrinin F-16 qırıcıları cəlb edildi. Toğanalı-Kərbəcər yolunda hərəkəti bərpa olundu. Ukraynanın vilayətləri yenidən raket zərbələrinə məruz qaldı. Rusiyanın Kursk hərbi aerodromu pilotsuz uçuş aparatları ilə vuruldu. İndi isə daha ətraflı. Prezident İlham Əliyev bugün Rusiya Federasiyasının Dağıstan Respublikasının rəhbəri Sergey Məlikovu qəbul edib. Bununla bağlı hazırlanan geniş reportajı ASTV Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Azərbaycan-Türkiyə birgə təlimlərinə Türkiyə Hərbi Hava Qüvvələrinin F-16 qırıcıları cəlb edilib. Bu barədə Türkiyə Müdafiə Nazirliyinin Facebook səhifəsində məlumat verilib. Qeyd edək ki, Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin müxtəlif qoşun növlərinin şəxsi heyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası, həmçinin hərbi aviasiya vasitələrinin cəlb olunması ilə keçirilən təlim Bakı şəhərini, eləcə də Astara, Cəbrayıl və İmişli rayonlarının ərazilərini əhatə edir. Birgə təlimdə əsas diqqət qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş uzlaşmasının təmin edilməsi, idarə etmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının artırılmasına yönəldilir. Ölkəmizdə işgüzar səfərdə olan Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Müdafiə Naziri Zakir Həsənovla görüşüb. Görüşdə Azərbaycanla Türkiyə arasında hərbi əməkdaşlığın inkişaf etdi. Bu istiqamətdə görülən işlərin daha da genişləndirilməsinin vacibliyi diqqətə çatdırılıb. Hulusi Akar ölkələrimiz arasında strateji müttəfiqliyin dostluq və qardaşlıq münasibətləri üzərində qurulduğunu qeyd edib. Azərbaycanla Türkiyə arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən keçirilən qardaş yumruğu birgə təliminin mühüm əhəmiyyətə malik olduğu xüsusi vurğulanıb. Qarşılıqlı maraq doğuran mövzulara dair aparılan fikir mübadiləsi zamanı ölkələrimiz arasında hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivləri, həmçinin regional təhlükəsizlik məsələləri də müzakirə edilib. Zəngilan rayonunda azərbaycanlılara məxsus qəbirlərin işğal dövründə Ermənistan tərəfindən dağıdılması faktına dair beynəlxalq təşkilatlara müraciət olunub. Azərbaycan İnsan Hüquqları üzrə Müvəkkilinin müraciətində deyilir ki, azərbaycanlılara məxsus qəbirlərin vəhşicəsinə dağıdılması beynəlxalq konvensiyaların tələblərinin kobud şəkildə pozulmasıdır. Müraciətdə beynəlxalq və regional təşkilatlar, Milli İnsan Hüquqları institutları bu kimi çoxsaylı vandalizm əməllərini törətməsində təqsirkar olan Ermənistanın siyasi hərbi rəhbərliyinə qarşı beynəlxalq hüquqi məsuliyyət müəyyən edən zəruri tədbirlərin görülməsi üçün qəti tədbirlər görməyə çağrılıb. Bugün rabitə və informasiya texnologiyaları sahəsi işçilərinin peşə bayramıdır. 1881-ci ilin dekabrın 6-sında Bakıda ilk telefon xətti çəkilib. İnformasiya kommunikasiya texnologiyaları inkişafı hazırda ölkəmizdə prioritet istiqamətidir. Rəqəmsallaşma, informasiya və kommunikasiya texnologiyaları sahəsində yeni infrastrukturun qurulması, müasir texnologiyaların tətbiqi, yeni avadanlıqların təmin olunması istiqamətində paytaxtda və regionlarda davamlı işlər həyata keçirilir. Rabitə sahəsində hazırda qarşıda duran əsas məqsəd bütün ölkə ərazisində, o cümlədən işğaldan azad edilmiş ərazilərdə yüksək keyfiyyətli telekommunikasiya xidmətlərinin təmin olunmasıdır. Artıq Qubadlı və Zəngilanda radio-televiziya bərpa edilib, Şuşa optik telekommunikasiya xidmətləri ilə təmin olunub. Ukraynada müharibə davam edir. Zaporoj və Odessa vilayətləri yenidən raket zərbələrinə məruz qalıb. Rusiyanın isə hərbi aerodromlarına hücumlar edilib. Rusiyanın Kursk hərbi aerodromu pilotsuz uçuş aparatı ilə vurulub. Nəticədə aerodromun ərazisindəki neft anbarı alışıb. Xəsarət alan yoxdur. Hadisənin qeydə alındığı əraziyə yaxın iki məktəbdə dərslər ləğv edilib. Ötən gün isə Rusiyanın Rizan vilayətindəki Diagilyova və Saratov vilayətindəki Engels hərbi aerodromları pualarla vurulmuşdu. Nəticədə 3 hərbiçi həlak olmuş, 4-ü isə yaralanmışdı. Ölkənin Müdafiə Nazirliyinin fikrincə, hücumun arxasında Ukrayna dayanır. Lakin Kiyev Rusiya aerodromlarına hücuma görə məsuliyyəti üzərinə götürməyib.
Ukrayna'da ise gece saatlerinde Zaporojye vilayeti yeniden ateşe tutulup, neticede yaşayış ve infrastruktur obyektlerine ciddi ziyan değil. Hasaret alanların olmadığı bildirilir. Odessa'da ise infrastruktur obyektlerine raket zerbeleri neticesinde elektrik ve su teçhizatı kesilip. Yeri gelmişken, Ukrayna Prezidenti Volodymyr Zelenski NNV video müracaatinde bildirip ki, Ukrayna'nın birçok bölgesi Rusya'nın yeni hücumu fonunda elektrik enerjisini kesme mecburiyetinde kalıp. O vurgulayıp ki, elektrik teçhizatında fasileler en çok Vinnytsia, Dnipropetrovsk, Zhytomyr, Kiev, Odessa, Khmelnytskyi ve Cherkasy vilayetlerinde kayda alınıp. Bu tedbir enerji sistemini sabitleştirmek için lazımdır, diye Ukrayna lideri elave edip. Bundan elave o kayd edip ki, hücumlar neticesinde 4 nefer helak olur. Xəbər Əliyeva, Rauf Məmmədov, ASTV Xəbər. Ötən gün axşam saatlarında bağlanmış Toğanalı-Kəlbəcər yolunda hərəkət bərpa olunub. Əraziyə cəlb edilən dövlət yol polisinin əməkdaşları yoldakı problemi aradan qaldırıblar. Qeyd edək ki, Toğanalı-Kəlbəcər yolunun Göygöd rayonu ərazisində keçən hissəsində nəqliyyat vasitələrinin hərəkəti dayanıb. Yolun bağlanmasına səbəb ötən gündən yağan qarın buz bağlaması nəticəsində MAN markalı yük avtomobilinin sürüşməsi olub. Yük maşının yolun mərkəzi hissəsində qalması hərəkəti dayandırıb. Ölkə ərazisində müşahidə edilən qeyri-sabit hava şəraiti sabahı da davam edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, bugün Bakıda və Abşeron yarımadasında havanın arabir yağıntılı olacağı gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturunun gecə 1-3 dərəcə, gündüz 3-5 dərəcə isti olacağı ehtimal edilir. Regionlarda da havanın arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, ayrı-ayrı yerlərdə yağıntının intensiv olacağı proqnozlaşdırılır. Gecə və səhər saatlarında yolların buz bağlaması ehtimalı var. Hörmətli tamaşaçılara bu saat olan son xəbərlərimizi diqqətinizə çatdırdıq. Efirimizi saat 12:30-da sosial media gündəmi verilişi davam etdirir. İzləməyi unutmayın. Sağ olun, salamat qalın.